Sağlam Yaşam kanalına hoş geldiniz. Videoya keçməzdən öncə, bu faydalı məlumatdan daha çox insanın xəbərdar olması üçün kanalıma abunə olmağı, bəyənməyi və yeni videolardan daha tez xəbərdar olmaq üçün bildirişləri aktiv etməyi xahiş edirəm. İt burnu müalicə bitkiləri arasında qədimdən məlumdur. Təbabətdə qurudulmuş meyvələri, həbləri və maye ekstratı istifadə edilir. Rusiyada it burnu müalicəvi əhəmiyyəti 16-cı əsrdən məlumdur. Onun meyvələri fövqəladə dərman kimi yalnız məşhur adamlara xüsusi icazə ilə verilirdi. Hazırda it burnu meyvəsi C vitamini mənbəyi kimi təbabətdə geniş istifadə edilir. Belə ki, C vitamini orqanizmdə gedən çox prosesdə iştirak edir. İt burnu meyvələri, çay, sirop, ekstrakt və toz şəklində C vitamininin orqanizmdə çatışmazlığı ilə əlaqədar olan aşağıdakı xəstəliklərdə qəbul edilir. Qan azlığında və orqanizm taqətdən düşdükdə, yəni zəiflədikdə, aterioskaliozda, zəifləyən və yoluxucu xəstəliklərdə, yəni skarlatina, difteriya, pnevmoniya, göğüs kürək və s. Ləng sağalan yaralarda, sınqa sümüyünün bitişməsini sürətləndirir. Uşaqlıqdan qanaxanda, böyrək daşı xəstəliyində, qaraciyərdə daş olanda, meyvələrindən hazırlanmış dərmanlar mədə turşuluğu az olanda və xolesterolunda öd qovucu kimi işlədilir. İt burnudan xolasas dərmanı hazırlanır. 2-3 ədəd it burnu meyvəsi yaşlı bir adamın C vitamini olan bir günlük tələbini ödüyür. Almaniyada və Polşada böyrək və sidik kisəsi xəstəliklərində it burnu meyvələrindən istifadə edilir. Tibet təbabətində it burnu meyvələri ciyərin, vərəminin və aterioskaliozun müalicəsində istifadə edilir. İt burnu meyvələri öd ayrılmasına kömək edən, ümumi maddələr mübadiləsini yaxşılaşdıran vasitədir. Klinik tədqiqatlar nəticəsində müəyyən edilmişdir ki, meyvələrin istifadə edilməsi aterioskaliozun inkişafını ləngidir. Anginada, yəni boğaz gəlməsində, çiçəkləri xırda doğranılır və bal ilə qarışdırılır. Bu dadlı qarışığı ağızda uzun müddət çeynəmək, yəni saxlamaq, yavaş-yavaş udmaq məsləhətdir. Xəstəlikdən tez sağalmaq üçün bütün naharlar arası fasilədə bu hazırlanmış məlhəmdən ağızda çox saxlamaqla yemək lazımdır. İt burnunun tərkibi müxtəlif vitamin və kimyəvi elementlərlə zəngin olduğu üçün sağlam orqanizm üçün profilaktik, xəstə orqanizm üçün isə çox lazımlı dərman vasitəsidir. İt burnu çayı bir xörək qaşığı, yəni 20 qram. İt burnu xırdalanır, çaynikə tökülüb, termosda da dəmləmək olar. Üstünə 2 stəkan qaynar su əlavə edib 15 dəqiqə dəmləndir. Sonra isə 1 saat saxlanıb, gündə 2 dəfə, 2-də 1 stəkan süzüb, yeməkdən qabaq içilir. Öd daşı xəstəliyində it burnunun xırdalanmış meyvələrindən 1 xörək qaşığı götürüb, 1 stəkan qaynar su töküb, termosda 3 saat dəmləyib, sonra süzmək lazımdır. Yeməkdən sonra gündə 2 dəfə 100 ml içmək, ağızı isti su ilə yaxalamaq lazımdır. Uşaqlara isə 100 ml vermək lazımdır. Sınıqda it burnunun quru xırdalanmış meyvələrindən 20 qram götürüb 500 ml qaynanmış su töküb 10 dəqiqə zəif odda qaynatmaq, 10 dəqiqə dəmləyib süzmək lazımdır. Yeməkdən 30 dəqiqə qabaq gündə 3-4 dəfə hər dəfə yarım stəkan yaxud da 1 stəkan olmaqla qəbul edilir. Sidik daşında və yaxud da ki böyrək daşı xəstəliyində bir xörək qaşığı xırdalanmış it burnunun meyvəsindən götürüb üstünə 1 stəkan qaynar su töküb, termosda 3 saat dəmləyib süzmək lazımdır. Yeməkdən sonra 100 ml gündə 3 dəfə içilməlidir. Uşaqlara isə 50 ml vermək lazımdır. Yoluxucu xəstəliklərdə orqanizm zəifləyəndə, qan azlığında it burnu dəmləmək olar. Yeməkdən qabaq və ya sonra gündə 3 dəfə yarım stəkan içilir. Meningitdə, yəni beyin qişalarının iltihabında bir xörək qaşığı xırdalanmış it burnu meyvəsinin üstünə 1 stəkan qaynar su töküb, 10 dəqiqə qaynatmaq və 1 sutka dəmləmək, sonra isə süzüb gündə 2-3 dəfə 50 ml yaxud da 100 ml bir qədər bal ilə qarışdırıb içmək lazımdır. Hipertoniyada və aterioskaliozda it burnu ilə yanaşı, yemişanı termuzda dəmləyib çay kimi içmək olar. Podagra xəstəliyində, yəni duz yığılmasında it burnu köklərindən 1,5 stəkan götürülür, 1 stəkan yarım araqda 10 gün saxlayıb süzmək lazımdır. Birinci 3 gündə 1 xörək qaşığı gündə 3 dəfə qəbul etmək, sonra isə 2 xörək qaşığı içmək olar. Turşular aşağı olan qastritdə. İt burnunun əzilmiş meyvələrindən 2-3 xörək qaşığı götürüb, yarım litr qaynar suda 1 sutka dəmləmək və süzmək olar. Yeməkdən 20 dəqiqə qabaq gündə 3-4 dəfə 100-150 ml isti şəkildə içmək lazımdır.
qan azlığında 5 xörək qaşığı əzilmiş it burnu meyvəsini 1 litr su töküb 10 dəqiqə qaynatmaq. Gecəni termosda dəmləmək olar. Sutka ərzində içmək olar. Həddən artıq yorğunluqda. İt burnu həlimi bərpa olunmağa çox kömək edir. İt burnu dəmləyib, çay, kofi əvəzinə gündə 3-4 dəfə içmək olar. Glaukoma xəstəliyində it burnu meyvələrinin əzilmişindən 1 xörək qaşığı götürüb 2 stəkan suda zəif odda 10 dəqiqə qaynatmaq. 2 saat dəmləmək. Gündə 3-4 dəfə yeməkdən 30 dəqiqə qabaq 50-100 ml qəbul etmək olar. İçəndən sonra ağzı isti su ilə yaxalamaq. Piylənmədə, yəni kökəlmədə 20 qram it burnu meyvəsinin üstünə 1 stəkan su töküb 10 dəqiqə qaynatmaq. Termosda bir sutka dəmləyib süzmək lazımdır. Yeməkdən 30 dəqiqə qabaq 100 qram gündə 2 dəfə qəbul edilir. Qripdə 2 xörək qaşığı it burnu meyvəsini əzmək, 2 stəkan qaynar su töküb termosda gecəni dəmləmək, süzmək, 1 xörək qaşığı bal əlavə etmək olar. Gündə 4 dəfə yeməkdən 30 dəqiqə qabaq 100 ml içmək olar. Ürək əzəllərinin zəifləyəndə it burnu dəmləməsi ilə bal faydalıdır. Bunun üçün 1 xörək qaşığı quru xırdalanmış it burnuya 2 stəkan qaynar su töküb dəmləmək, soyudub süzmək, 1 xörək qaşığı bal əlavə edib, yarım stəkan gündə 2-3 dəfə içmək lazımdır. Gözlərin iltihabında 100 qram it burnu çiçəyini 200 ml suda 30 dəqiqə qaynatmaq, 6 saat dəmləmək və süzmək olar. Primoçka şəklində istifadə etmək olur. 2 xörək qaşığı it burnu çiçəklərinə 2 stəkan soyuq su töküb 10 dəqiqə zəif odda qaynatmaq, 15 dəqiqə dəmləmək və süzmək. Bundan gözlərə kompres qoymaq olar. 10 ədəd it burnu meyvəsini 1 stəkan suda qaynadıb, 12 saat dəmlədikdən sonra 1 stəkan 10 gün içmək böyrək xəstəliyinə məsləhətdir. Gündə 100-150 qram it burnu mürəbbəsi yemək cinsi əlaqə zəifliyində xeyirlidir. İt burnu içkisi. Axşamlar 25 ədəd it burnunu termoza töküb, üstünə 1 litr qaynanmış qaynar su tökmək. Termozda 8 saat dəmləmək olar. Səhərə içki hazır olur. Bu içkidən içdikdən sonra termoza qaynar su əlavə olunur və 6 gün belə içmək olar. İkincisi, it burnu içkisini tez hazırlamaq üçün həvəng dəstədə xırdalanır. Bu halda 1 stəkan qaynanmış qaynar suya klassik norma ilə 10 ədəd it burnu götürülür. Səhər və axşam yeməyindən qabaq 6 ədəd toxumlardan və tüklərdən təmizlənmiş it burnu meyvəsi yemək çox faydalıdır və bu orqanizmin sağlam və cavan qalmasına kömək edir. Qaraciyər təmizləmək üçün resept. Axşam 1 xörək qaşığı it burnunu termoza töküb üstünə yarım litr qaynar su töküb dəmləmək. Səhər ac qarına 1 stəkan termozdan tökülmüş çayına 1 xörək qaşığı sorbit töküb bir dəfəyə içmək və 20 dəqiqə sonra termosda qalanını içmək. 45 dəqiqə sonra yüngül səhər yeməyi yemək lazımdır. Kanalımın dəyərli izləyiciləri, bu faydalı məlumatdan daha çox insanın xəbərdar olması üçün kanalıma abunə olmağı, bəyənməyi və yeni videolardan daha tez xəbərdar olmaq üçün bildirişləri aktiv etməyi xahiş edirəm. Yeni videolarda görüşənə dək. Thank you.